Gastroenterit biraz uzun sözdür. Gəlin onu hissələrə ayıraraq anlamağa çalışaq. Gastro mədə, enter bağırsaq deməkdir. İt sonluğu isə iltihabı bildirir. Gastroenteritin 2 növü var: kəskin və xroniki gastroenterit. Kəskin forması uzun müddət davam etmir, bir neçə gündən həftəyə qədər çəkə bilər. Digər tərəfdən xroniki gastroenterit davamlı olur, uzun müddət davam edir. Biz daha çox kəskin forma barəsində danışacağıq. Şəxsdə kəskin forması varsa, onlar birbaşa gastroenterit olduğunu demir. Adətən mədə bağırsaq soyuqlaması ifadəsini işlədirlər. Əvvəllər bu xəstəliyi keçirənlər artıq simptomlarla tanışdır. Gəlin həzm traktına göz gəzdirməklə başlayaq. Bu mədədir. Burada yaşıl rəngli isə nazik bağırsaqlar göstərilib. Qida qəbulundan sonra mədədə müxtəlif maddələr olur. Həzm sistemi onların həzminə və absorsiyasına çalışır. Qastroenterit zamanı isə həzm traktı bu işi görə bilmir. Bədən onları atmağa başlayır. Vəs bunu necə edir? Ya qida borusu vasitəsilə edəcək Yəni bu halda ürəkbulanma və qusma halları baş verir. Bununla yanaşı digər yəni kimi hallara da rast gəlmək olar. Çoxlu qida və su qəbul etmisiniz, bədəniniz isə onu götürmək istəmir. Qustuqda suyun çox hissəsi xarici olduğundan bədəninizdə yetərincə su qalmır. Bu səbəbdən də dehidratasiya yaranır. Digər simptomlara qarında ağrı və qızdırma da ola bilər. Kəskin qastroenteritdə bu simptomlar bir neçə gündən ən çox bir həftəyə qədər çəkir. Bəs bu simptomlara ümumiyyətlə qastroenteritə səbəb nədir? İnsanlar bunu qriplə qarışdıra bilərlər. Bu yanlış yanaşmadır. Qrip influensa virusu tərəfindən törədilir. Qastroenterit isə bu virusla əlaqəsi yoxdur. Çox sayda başqa yolxucu viruslar, bakteriyalar kimi patogenlər qastroenteriti törədir. Bu patogenlərdən ən çox yayılanları rotavirus və noroviruslardır. Bunlar xəstəliyin viral səbəbləri idi. Bakterial səbəbi isə enterotoksik E. coli-dir. Çox sayda patogenin bu xəstəliyi törədə bildiyini öyrəndik. Bəs bu patogenlər orqanizmə necə daxil olur? Çox zaman yoluxma fekal, yəni oral yolla baş verir. Nəcis həzm olunmamış orqanizmə sorulmamış maddələrin qalıq şəklində xaric olmuş halıdır. Nəcisdə patogenə rast gəlinir, yəni o çirklənib, oral sağız deməkdir. Qastroenteritli şəxs hamamdan istifadə etdikdən sonra əllərini yaxşı yumamasa, əlləri ilə bu patogenlərlə çirklənir. Daha sonra müxtəlif əşyalara, suya, qidaya toxuna bilər siz də əllərinizlə onlarla təmas etsəniz, çirklənmiş suya da qida qəbul etsəniz, patogen asanlıqla sizin həzm traktınıza daxil olur. Orqanizmə daxil olduqdan sonra nə baş verir? Diaqrama geri qayıdaq. Bu divar bütün həzm sistemi boyunca davam edir. Bu divara həzm sisteminin divarı deyirik. Əsas diqqətimizi ona verəcək. Gəlin biraz böyüdək. Buradakı yaşıl struktura nəzər yetirək. Bu struktur epitel qatı adlanır. Onun hüceyrələri həzm və absorbsiya üzrə ixtisaslaşır. Yemək yedikdə o qismən həzm uğrayır, amma bu qidada patogenlər ola bilər. Patogen epitel qatına hücum edir. Nəticədə bu hüceyrələr ölür. Epitel hüceyrələri sanki bu xəttdən ayrılır. Yediğiniz qidanın qismən həzm olunmuş hissəcikləri arasında ölü epitel hüceyrələrinə də rast gəlinir. Artıq su və qidanı həzm və ya absorsiya edəcək epitel hüceyrəsi yoxdur. Burada çoxlu su olacaq. O bədəninizə keçmək əvəzinə burada qalır. Qidanın bir hissəsinin həzm oluna bilməməsi qusmağa səbəb olur. Onun tərkibində su da çox olduğu üçün Diareya kimi xarici olur. Dədimiz kimi su burada qalır. Bədənimizə sorulmur. Ona görə də dehidratasiya yaşanır. Bu yerdə başqa proseslər də baş verir. Qastroenteritdəki it hissəciyinin iltihabı bildirdiyini demişdik. Prosesə immun sistemi də qoşulub. İmmun sistemi həzm traktı divarı ətrafındadır. Oraya çoxlu alqan hüceyrələri yığılıb. Bəzən onlar da bu qarışığa keçə bilər. Artıq burada lazım olmayan çox şey yığılıb, lakin onlar bədənimizə keçə bilmir. Patogen epitel qatını zədələdiyindən hamsı xaric olur. Ola bilər ki, bütün bu simptomları yaşayıb qastroenterit olduğunuzu düşünürsünüz. Həkimi müraciət edib dəqiqləşdirmək istəyirsiniz. Sadəcə simptomlara əsasən həkim qastroenterit diaqnozu qoya bilər, amma bəzi başqa testlər də istəyə bilər. Məsələn, hansı patogenlə yoluxduğunuzu bilmək istəyirsiniz. Bununla müalicə üsulu daha da dəqiqləşər. Həkim bu zaman nəcis nümunəsi istəyir. Sonra bu nümunəni laboratoriya müayinəyə göndərib hansı patogenin olduğunu dəqiqləşdirir. Yadınızdadırsa, aciz patogenlə çirklənmişdi. Ola bilər ki, norovirusdur, yaxud enterotoksik E. coli-dir, ya da əvvəl haqqında danışdığımız rotavirusdur. Bəlkə də tamamilə fərqli virusdur. Bu yolla hansı olduğunu aydınlaşdırırıq. Bununla yanaşı qan testi də istənilə bilər. Qanı laboratoriyaya göndəririb yoxlayırlar. Qanda virus axtarırlar. Bunun əvəzinə də hidratasiya göstəricilərinə diqqət edilir. Bunun yüksək natrium və kreatinin səviyyəsi göstərir. Onların səviyyəsi yüksəlibsə, xəstədə dehidratasiya olma ehtimalı çoxdur. Deyək ki, xəstədə qastroenterit təsdiqləndi. Bəs müalicə necə aparılır? Onlara oral rehidratasiya terapiyası tətbiq olunur. Başqa sözlə desək, çoxlu maye qəbul etməlidirlər. Su, şəkər və duzlarla zəngin mayelərin qəbulu dehidratasiyalı şəxs üçün daha uyğundur. Əgər vəziyyəti daha da ağırlaşarsa, damar daxili maye də da yeridilə bilər. Bəzən antibiotiklərə ehtiyac olur, lakin onlar xəstəlik bakterial mənşəli olduqda yararlıdır. Çünki bakteriyanı hədəf alırlar. Viral mənşəli olduqda isə faydasızdır, çünki viruslara təsir etmir. Nəzərə almaq lazımdır ki, həzm sistemində həzm və absorsiyaya kömək edən bəzi bakteriyalar da var. Antibiotiklər onları da öldürə bilər. Bir sözlə, antibiotikdən istifadə patogenin təbiətindən və şəxsdən asılı olaraq dəyişir. Qastroenteriti sağaltmaq üçün xüsusi bir dərman, müalicə üsulu yoxdur. O təxminən 1 həftə özü keçir. Amma müalicəyə ehtiyac qalmadan yoluxmanı qarşısını almaq olar. Bunun da yolu gigiyena qaydalarına riayət etməkdir. Qastroenteritdə yoluxmasanız da, hamamdan istifadə etdikdən sonra əllərinizi yaxşıca yumalısınız. Qəbul olunan su, qidanın təmiz olduğuna da diqqət olunmalıdır. Qidanı yaxşı bişirmək lazımdır. Beləcə yeyən şəxsdə qastroenterit yaranmaz.